Aybirçəm və Ətirşah şirkətlərinin rəsmi əməkdaşlığı illərin dostluğuna çevrilmişdir desək yanılmarıq. Bu səbəbdən İspaniyanın Aybirçəm şirkətinin parfümeriya bölməsinin icraçı direktoru olan Robert Cabal Ətirşahın qonağı idi. Aprel ayının 28-də qonağımız olan Robert Cabal isti münasibət və keyfiyyətimizdən, həmçinin ətir sahəsinə yanaşmamızdan valeh olmuşdur. İnqridiyentlərdən bəhs edib yeni işlərin müzakirələrindən sonra Çınar Park filialımızda nəzər saldığı nüanslar oldu. Qonağımız şirkətlər arasında olan əməkdaşlıq haqqında ürək sözlərini bildirmişdir. Hi everyone, and first of all, let me thank you. Hamıya salam. Əvvəla bizim ən yaxşı müştərimiz olan Ətirşah şirkətinə təşəkkürümü bildirirəm. Biz onlarla uzun illərdir əməkdaşlıq edirik. Bizimlə olan əməkdaşlığı və birlikdə gördüyümüz işləri yüksək dəyərləndiririk. Bu bazarda daha da irəli getməyi ümid edirik. Həqiqətən düşünürəm ki, bu sahədə Ətirşah bölgənin ən qabaqcılı, ətirləri isə ən keyfiyyətlisidir. Təşəkkürlər. Products, it's the best in the market. Thank you very much.